Bugün 9 dekabr Beynəlxalq Korrupsiyaya Qarşı Mübarizə Günüdür. Bu əlamətdarı gün ərəfəsində dünyanın müxtəlif ölkələrində antikorrupsiya aksiyaları və tədbirləri keçirilir. Transparency International təşkilatı isə 2014-cü ildə 175 ölkə arasında müəyyən etdiyi korrupsiya indeksinə görə Azərbaycan 29 balla 126-cı yerdə qərarlaşıb. Azərbaycanla eyni sırada Qambiya, Honduras, Qazaxıstan, Nepal, Pakistan və Togo yer alıb. Hesabata görə 175 ölkənin təxminən 3-də 2-sində vəziyyət acınacaqlıdır. Heç bir ölkə 100 ballıq bariyerə çata bilməyib.